7-4, S5. Burada qaraların S5-ə gəlməsinin səbəbi D4 xanasına nəzarət edir və vəzirin önünü açır. S və F xəttindəki piyadalar qanad piyadalar adlanır. Ağlar ikinci mərkəz piyadasının D4-ü oynayarsa, qaralar S5-dəki piyadası ilə S-də vuracaq, vəzir vuracaq. Bu zaman ağ vəzir üçün müəyyən təhlükələr yaranır. Çünki həm oyuna tez daxil olur, həm də at S6-ya gələrək həm öz mövqeyini möhkəmləndirir, həm də ağ vəzirə hücum edir. Onun üçün ağlar belə oynamayacaq. At F3 oynayacaqlar. Sonra qaralar at F3 oynamaqdan məqsədləri D4 xanasını nəzarət etməkdir. Qaralar isə S6 oynayıb D4 xanasını iki tərəfdən nəzarət edirlər. Ağlar isə D4 oynayır. S-D, at, D4. Bu zaman qara at ağ atı vurmayacaq. Çünki əgər vurarsa, vəzir vurar və biz indi düşünə bilərik ki, vəzir yenə oyuna tez daxil oldu. Lakin bu belə deyil. İndi bizim vəzirə hücum edəcək fiqurumuz, yəni atımız və yaxud filimiz yoxdur. Onun üçün qara at ağ atı vurmayacaq. Onun əvəzinə C6 gözəl bir gediş edəcək. Bu C6 gedişini etməkdə qaraların planı növbəti gediş fil C7 oynayaraq Çamat löfəsindəki ən böyük iki çarpaz xəttdən birinə nəzarət etməkdir. Və qara ağlar indi at C3 oynayır. Qaralar həmin istəklərini, planlarını gerçəkləşdirir. Fil C7 və ən böyük çarpazlar iki çarpazdan birinə nəzarət etmiş olur. Bu zaman ağlar da çox gözəl bir gediş edərək həm o fiqurunu oyuna hərəkətləndirir, inkişaf etdirir, həm də hücum altında olan fiqurunu qoruyur. Fil E3. Sonra isə qaralar at F6 oynayır. Bu zaman at F6 oynadıqdan sonra qaralar, ağlar vəziri D2-yə gələ bilərlər, lakin fil piyada F3 deyədi bir variant. İndi biz bu hər iki variantı yoxlayaq. Vəzirin D2-yə gəlməkdən məqsədi E3-dəki fil ilə H6-ya hücum etmək, orada qaraların qalasına hücum etməkdir. Lakin bunu indi gerçəkləşdirə bilməzlər. Çünki əgər ağlar fili H6-ya gələrlərsə, onların fili vurarsa, vəzir də vurarsa, bizim atımız burada havada qalar və boş-boşuna fiqur itirmiş olaraq. Onun üçün F3 gedişi daha sərfəlidir. F3 gedişinin faydalarından biri də odur ki, fil at, qara at C4-ə gələrək şah qarşısında müəyyən təhlükələr yaradır. Bunun qarşısını almaq üçün F3 oynamaq sərfəlidir. İş oynadıqdan sonra qaralar qala qurur və indi ağlar fil S4-ü oynayır. Fil S4-ü niyə oynayırlar? Çünki qaraların belə bir planı var idi, D5 xanasına gəlmək əvvəlki gedişlərdə. Lakin bunu indi gerçəkləşdirə bilməyəcək, çünki fil S4-ə gələrək həmin xananı qorudu. Əgər D5-ə gələrsə, sonra ağ piyada vurarsa, o da vurarsa, fiqur ikisi baş verər sadəcə. Yəni, bu da qaraların xeyrinə olmaz. Bunun üçün qara piyada D6-ya gəlir. Çünki D5-ə gələ bilməz. Bunu sizə mən dedim. Vəzir D2-ni indi oynayır. Lakin indi də hələ də təhlükə var. Bu zaman qara fil D7-yə gəlir. Çünki digər xanalara
H3-ə gələ bilməz, C4-ə gələ bilməz, F5-ə gələ bilməz. Çünki həmin xətlərdə piyadalar var, piyadaların təhlükəsinə məruz qala bilər. Fil E6 gələrsə məyər, onda da digər təhlükələr ola bilər. Onun üçün ən sərfəli fil D7-dir. Qaralar, ağlar uzun qala qurur. Top C8 gəlir. Top C8-də gəlməkdə məqsədi açıq hücum var və yaxud uşaq qarşında müəyyən təhlükələr yaratmaqdır qaraların məqsədi. Fil B3 oynayırlar. Çünki açıq hücum edə bilərdi burada qaralar. Atı A5-ə və yaxud Y5-ə gəlməklə bunun üçün fil B3 gələrək özünü qoruyur. Bu zaman qaralar at E5-ə və yaxud at A5-ə gələrək hücum edə bilər. Biz Sicilya müdafiəsinin dragon variantını başa vurduq. Lakin bir şey də söyləmək istəyirəm ki, ağlarda C və H xəttindəki piyadalar qaraların qalasına doğru irəliyərək hücum yarada bilər. Qaralarda da həmçinin A və B xəttindəki piyadalar ağların qalasına doğru irəliyərək hücum yarada bilər və mat edə bilərlər. Mənim sizə göstərdiyim Sicilya müdafiəsinin dragon variantı idi. Gələn dəfə Sicilya müdafiəsinin Naidorf variantını sizə təqdim edəcəm.